Kəlbəcərin erməni tarixinə heç bir aidiyyatı yoxdur. Bu sözləri Ermənistan mətbuatına müsahibəsi zamanı Hakim Mənim Addımım blokunun deputatı Ovik Agazaryan deyib. Kəlbəcər bizim olmayıb deyə o bildirib. Erməni deputat bu sözlərlə Azərbaycanın Kəlbəcər rayonunun 90-cı illərdə sadəcə digər tutulmuş ərazilərlə birlikdə Qarabağa muxtariyyət əldə etmək üçün işğal olunduğuna diqqət çəkib. Stat, Ermənistanda Kəlbəcərin bizim olduğunu bütün dünyaya bəyan edə biləcək qədər cəsarətli insan var. Bütün dünya cavab verəcək ki, Kəlbəcər sənin deyil. Əzizim, tezliklə onu qaytar. Sən isə sakitcə, gec və ya tez onu qaytarmalısan. Statın sonu.